Rusiya Federasiyasında yaşayan Azərbaycan vətəndaşları Moskvanın Ticarət İqtisad Universitetində bu ölkənin ali məktəblərinə qəbul imtahanları verdilər. Ümum Rusiya Azərbaycanlıları Konqresi tərəfindən təşkil olunan və Azərbaycan Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının dəstəyi ilə həyata keçirilən imtahanlarda 50-yə yaxın azərbaycanlı abituriyent iştirak edirdi. Qəbul komissiyasının üzvləri UAK-ın icraçı direktor İlqar Hacıyev, Ümum Rusiya Azərbaycan Konqresinin təhsil komitəsinin Tələbə Qəbulu üzrə komissiyasının sədri Xumar Əliyeva, Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin təmsilçisi Tamela Əhmədova və digərləri çıxışlarında Rusiya dövlətinin azərbaycanlılar üçün yaratdığı bu şəraitin Azərbaycan gənclərinin Rusiyanın bir çox nüfuzlu ali məktəblərində təhsil almaları üçün gözəl fürsət olduğunu bildirdi və Azərbaycanın yüksək səviyyəli kadrlara ehtiyacın olduğu vurğulandı. Bu istiqamətdə Azərbaycan dövlətinin apardığı siyasət və Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin rəhbəri Leyla Əliyevanın gənclərə göstərdiyi qayğı xüsusi qeydə olundu. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının nümayəndəsi Nərminə Bayramov da çıxış edərək imtahan qaydalarını bir daha abituriyentlərin nəzərinə çatdırdı və gəncləri maraqlandıran sualları cavablandırdı. Ümum Rusiya Azərbaycan Konqresinin keçirdiyi imtahanlar nəticəsində qəbul olan tələbələr və valideynlər uşaqlara tövsiyələrini verib diqqətli olmalarını bildirdilər. Bugün çox mühüm bir gündür. Ümum Rusiya Azərbaycan Konqresinin proqramı ilə artıq 10-cu ildir bizim Rusiyada yaşayan azərbaycanlılarımız. Deməli, Rusiyanın ən mühüm universitetlərinə imtahan verirlər. Bugün də onlar özlərinin sınayasıdırlar və bu sınaqdan da ümid varam ki, bizim bugünkü 39 deməli, abituriyentlərimiz bəli, tələbə olasıdırlar və onlar burada Azərbaycanın adını uca tutub və öz təhsillərini davam etdirəsidir. Daha sonra abituriyentlər auditoriyalarda öz yerlərini tutdular. İmtahan vərəqələri zərflərdən çıxarılaraq paylandı. Qeyd edək ki, qəbul imtahanları 4 qrup üzrə test üsulu ilə aparıldı. Nəzərinizi çatdıraq ki, Rusiya Təhsil Nazirliyi bu il Azərbaycanlı tələbələr üçün Rusiya Ali Təhsil Ocaqlarında 30-a yaxın yer ayırıb. İmtahanların cavabı isə sabah, iyun ayının 19-unda saat 12-də elan olunacaq. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz Moskva.